Salam, Avtobazar Göyçay YouTube kanalının dəyərli, sevimli və əziz, həmçinin də hörmətli izləyiciləri. Sizlərin hər birinizin xoş gördük Göyçay Avtomobil satış mərkəzi yazılıb Lori dildə deyəcəm Göyçay Avtomobil bazarında. Bugün həftənin 6-cı gündür Göyçay Avtomobil bazarı hər həftə olduğu kimi bu həftə də öz fəaliyyətini davam elətdirir. Bazarda düzdür, yəni bəziləri üçün çox az miqdarda olsa da, amma var maşın. Həmçinin alıcılar da var. Yavaş-yavaş, asta-asta bazara daxil oluram. Bu da bazarın girişində bir dənə rolyetdi var. Çağlı belə bazarın girişində. Bazara daxil olanda yenə də vaz maşınlarının üstünlüyünü görürük. Vaz maşınları üstünlük təşkil edir. Yəni... Gördüyünüz kimi vaz maşınları, burada 015-imiz var. Üç maşınımız var, Qazel. Biri buradadır, Qazelin. Biri də burada. Bu Qazelin yanında da bir dənə Niva var. Onu da çəkməyə çalışacağım. Var bir xeyli maşınlarımız var. Burada da 07, 06. Yenə də vaz maşınları, 3 ədəd 06, 1 ədəd 07 markalı avtomobil var. Və belə. Və saat... Hal-hazırda 9-a qalıb, 13 dəqiqə hələ də maşınlar gəlməyə davam edir. Gördüyünüz kimi bazara Ağrəhtə 015 daxil olur. İnşallah ki, çalışacağım bu 015-i də sizə çəkim göstərim. Həmçində arxada iki ədəd Mercedes və 10 markalı və bir dənə də 190 markalı avtomobil var. Sizlərdən də xahişim olacaq ki, hər dəfəsində deyirəm, yenə də təkrar edəcəm. Mənim zəhmətimə dəyər olaraq bu videonu bəyənib, kanala abunə olub və videonun linkini maksimum paylaşmağı xahiş edirəm sizlərdən. Burada bir 011 var, keçən bazar çəkmişəm bu 011-i. İzləyicilər, daim izləyicilər bilir ki, 011-i mən çəkmişəm. Yəni belə, yenə də təkrar edirəm, sizlərdən zəhmətimə dəyər olaraq bu videonu bəyənməyi, kanala abunə olmağı və videonun linkini maksimum paylaşmağı xahiş edirəm. Hörmətli YouTube izləyicilər, sizlər üçün Göyçay Avtomobil satış mərkəzində Peugeot 406 markalı avtomobilin çəkişini edim. Köhnə modeldir. Avtomobilimiz düzdən baxarkən yüngül kosmetik işlərinin olduğu görünür. İndi sizlərə onları göstərəcəm. Özür bilirsiniz ki, mən avtomobildə xırda xəstləri belə göstərirəm. Belə, yəni, düzü kosmetik işləri var. İndi avtomobilimiz də çirklidir hal-hazırda. Amma belə ümumi üzdən baxanda burada, yəni, qabaq hissədə rəng işinin olduğunu görürük. Amma belə ciddi, yəni, qabaq hissəsində indi bu rəng işi ciddi deyil də. Ciddi rəng işinin olmadığını görürük. Avtomobilimizə belə üzdən baxış keçirdik və salona nəzər yetirək. Görək, salonda vəziyyət nətərdir. Salon parça salondur. Bu vəziyyətdədir. Arxa şüşələr podyomnikdir. Avtomatik qalxı beni gördüyünüz kimi. Qabaq sürücü tərəf, üzr istəyirəm, sərnişin tərəfdə də salon bu vəziyyətdədir. Bir dənə sürücü tərəfdən də çəkim göstərim və maşın sahibindən xahiş eləyəcəm. Motorxananı açsın, bizə göstərsin. Mexanik sürətlər qutusudur maşınımız. Burada gördüyünüz kimi, yəni avtomobil sahibi qeyd elədi ki, start-stop var, göstərim sizə. Bəli, start-stopu var gördüyünüz kimi. Belə öndən sürətlər qutusunu göstərdim. Arxa üç yerinə biz nəzər yetirək, avtomobil sahibi də arxa üç yerinə açsın bir dənə və bir də motorxananı da qaldırarsınız, orada baxarıq. Bəli, avtomobilimizin arxa üç yeri bu formadadır, belə vəziyyətdədir, ehtiyat təkər var, yəni bu vəziyyətdədir. Alın, bağlayaqın, bir dənə ön mühərrik yerini də qaldırağın.
hansısa diski təkəridir vəziyyətdədir. Və avtomobilin əsas yeri olan mühərrik hissəsi bu vəziyyətdədir. Və maşın sahibi ilə yanımızdadır. Salam aleyküm qardaş, xoş gəlmişsiniz Göyçə Avtomobil Satış Mərkəzinə. Buyurun, bu Peugeot haqqında məlumat verin izləyicilərimizə. Peugeot 406. İli neçənci ildir? 96. Kondisioner, start-stop. Motoru neçədir? 2 motor. 2 motor mexanikadır. Kondisioner işləyir. Start-stop var. Lüku yoxdur. Lüku yoxdur. Belə məlumat verin, nəsə bir problemi falan? Problem 1 ildir məndə də bir dənə problemi yoxdur. Otursur. Otursur maşındır. Qiymətin neçədir? 4000. Sonu yoxsa? Razılaşma olacaq. 4500 manat ilkin qiymətidir, start qiymətidir. Razılaşma olacaq. Nömrü də qeyd elə. 051 646 93 97. Adın necə oldu? Mürsəl. Mürsəl qardaş, bu maşına real alıcılar harda baxa bilər? Hansı ərazidə? Hansı bölgədə? Ucar şəhərində yaşayırsınız. Çox güman ki, Ucar əhalisinə salam olsun. Ucar ərazisində də baxmaq mümkündür. Barter fikrin var, Mürsə? Olar. Hansı maşından? Sovet. Sovet maşından, 06-07, öz dəyəri qiymətində və ya dəyərindən yüksək də olsa olar, yoxsa? Dəyəri qiymətində. Öz dəyəri qiymətində, 06-07, bir də 99-u qeyd elər. Vaz 21, 06, 07 və Lada 21, 099 maşından ilə barter mümkün. Bəli, əzləcələr, Peugeot həvəskarları. Mürsə qardaşımızın bu Peugeot'sunu, Peugeot 406'ını çəkdim sizə, ətraflı məlumat verdi. Maşına yaxından baxmaq istəsəniz, daha ətraflı məlumat almaq istəsəniz, Mürsəl qardaşımızın qeyd elədiyi nömrə ilə zəng edib maraqlana bilərsiniz bu maşın haqqında. Hörmətli YouTube izləyiciləri, sizlər üçün Göyçə Avtomobil Satış Mərkəzində həmişə çəkdiyim maşınlardan biri olan Vaz 2107 markalı avtomobili çəkim göstərim. Köhnə modeldir. Bayaqlarım yaxınlaşdım, bir dənə onu deyim ki, maşın sahibi bir dənə bir məlumat verir ki, ili 97-ci ildir, 1997-ci istehsalı. Daha ətraflı məlumatı maşın sahibindən alacaq. Maşınımıza üzdən baxarkən heç bir kraska işinin olmadığını görürük. Yəni, yoxdur bunun kraskası işi. Və salona baxaq. Salon səliqəlidir, oturacaqlar yığılıb. Arxa tərəfdə səliqəlidir. Ön tərəfdə də salon səliqəlidir. Həmçinin də ön tərəfdə oturacaqlar da yığılıb. Və bir dənə bu yük yerini qaldırarsan sən, mən də burada ön tərəfdən, sürücü tərəfdən çəkim göstərim. Salon bu vəziyyətdədir. Çox adam məndən probekti istəyir. 97-nin maşının probekti təbii ki, çox olmalıdır. Və arxa üç yerinə gəlmişik. Arxa üç yerində vəziyyət bu formadadır. Gördüyünüz kimi. Baxırıq. Göstərirəm sizə. 54 seriyası inandı. Sabirabadlılara salam olsun. Sabirabad əhlinə. Və avtomobilimizin əsas yeri olan mühərrik hissəsi. Baxırıq mühərrik hissəsinə. Vəziyyətdədir. Və hələ avtomobil sahibi də yanımızdadır. Salam əleyküm qardaş. Əleyküm, xoş gəlmişsiniz Göyçə Avtomobil Satış Mərkəzinə. Buyur, bu 07 haqqında məlumat ver. Maşın 97-ci ilindir. Motor 06, 5 karokka. Maşın öz adındadır. Texniki baş sığortası yeni alınır. Təkərlər, disklər yenidir. Xadavoy sazdır. Belə. Bir problemi var. Yeganə problemi diferində səs var. Diferində səs var. Çoxdur, yoxsa cüzidir? Belə də yəni. Normal. Bəli, bəli. Qiymətin neçəyə deyirsən? Yaxşı. 4500 deyirəm. 4000. Razılaşma yolu. 4500 manata start qiymətidir. Razılaşma yolu olacaq. Bəli. Yəni razılaşma olacaq. Nömrü qeyd elə. 051 685 8655. Adın necə oldu? Elmxan. Elmxan, bu maşına harada baxmaq olar? Sabirabad rayonu. Sabirabaddan, nere nömrədən də qeyd elədim bayaqlarım. Sabirabad əhlinə bir də salam olsun. Elmxan, barter fikrim var? Yox.
Nağd pul lazımdır. Bəli, bəli. Bəli, əzizlər, 07 həvəskarları. Bəziləri ola bilsin kommentlərdə deyər ki, bahadır, nə bilim, 97 maşının 4500-ə. Amma maşın sahibi, yəni qeyd elədi, ətraflı məlumatı. Əgər bu maşının maraqlı gəlsə sizə, daha yaxından baxmaq istəsəniz, maşın sahibinin qeyd elədiyi əlaqə nömrəsi ilə zəng edib maraqlana bilərsiniz. Əziz YouTube izləyiciləri, 015 həvəskarları, sizlər üçün Göyçə avtomobil satış mərkəzində ideal vəziyyətdə bir dənə qara rəngdə Vaz 21 015 markalı avtomobili tapmışam. Qara rəngdədir, ideal vəziyyət nədir ideal vəziyyətdədir? Maşın sahibi bayaq qeyd elədi ki, bu maşında yəni, problem bir dənə yüngül cızıqlardır, başqa bir problemi yoxdur. İndi özü də qeyd eləyəcək. Baxırıq, həqiqətən yəni, gördük ki, burada cızıqlar var. Onlar da ki, yəni, bu qara rəng olduğu üçün cızıqlar cızığı tez götürür, tozu falan tez götürür bu maşın. Ona görə də yəni, yüngül cızıqları var deyə o da ciddi bir problem deyil. Avtomobilin salonuna baxırıq. Salon normal vəziyyətdədir. Arxa tərəfdən göstərdik. Ön tərəfdən baxaq, sərnişin tərəfdən. Ön tərəfdən də belə vəziyyətdədir. Avtomobil sahibi indi qeyd eləyir, yenə də qeyd eləyəcək deyəcək. Öz məlumatı verəcək bizə. Ön sürücü tərəfdən salon bu vəziyyətdədir. Mühərrikin bir dənə qaldırarsınız zəhmət olmasa. Mən də bunu çəkim göstərim. Kilometrajı üstündə görürsünüz 312.089-dur. Deyəsən, bəli. Elər, bəli. Və belə, gerək bir mühərrik yerinə nəzər yetirək. Avtomobilimizin mühərrik yeri bu formadadır. Bu avtomobillərdə əsas önəm ekran oynayır. Onu çəkim göstərim sizə. Avtomobilimizin ön tərəfi bu vəziyyətdədir və maşın sahibi yanımızdadır. Salam dayı. Buyur, bunun 015 haqqında məlumat verin. 015 haqqında onu deyə bilərəm ki, bir dənə dəyişmiş detalı yoxdur. Maşın zavazı qoy, nə qoyulub üstündə odur. İli nə çəkildi? İli 2008-ci. Vurulmuş heç bir yeri yoxdur. Maşın təmiz zavazı qoy, nə qoyulubsa odur. Yüngül cızıqları var. O heç də o aydın məsələdir. Daha qara maşındır. Yəni o 2008-dən burası. Dayı, qiyməti neçə edir? Təxminən 7500 verən olsa. Son qiyməti 7500 manat. Verən olsa maşını satacaq. Gömrü qeyd elə dayı, telefon gömrü qeyd elə. 051 ilə 370-61-87. Adınız necə oldu dayı? Adım Vətən. Vətən dayı, bu maşına Göyçayda baxmaq mümkündür. Bəli, Göyçay ərazisi. Bəli, Göyçayın Ləçbulaq kəndindən. Ləçbulaq kəndindən. Göyçay ərazisindən zəng eləsələr, harada istəsələr çıxıb görüşə bilərik. Dayı, barter fikrin yoxdur? Yox. Nağd pul lazımdır, bəli, ona görə. Bəli, əzizlər, 015 həvəskarları. Əgər bu maşın sizə maraqlı gəlirsə, almaq istəsəniz, ətraflı məlumat almaq istəsəniz, görmək istəsəniz maşını, belə videoda görsünüz, daha yaxından görmək istəsəniz, videoda qeyd olunan vətən dayımızın videoda qeyd etdiyi nömrə ilə zəng edib maraqlana bilərsiniz bu maşın haqqında və gəlib ətraflı məlumat ala bilərsiniz. Dəyərli YouTube izləyiciləri, Göyçə Avtomobil Satış Mərkəzində sizlər üçün Qazel markalı avtomobili çəkib göstərəcəm. Yük avtomobilidir. Yük avtomobilinə də maraq çoxdur. Oca artıq sezon vaxtı yaxınlaşır deyə yük avtomobilinə maraq artıb. Avtomobilimizə üzdən baxırıq. Belə, yəni, problemi zadı görsənmir. Bir yük yerinə ilə burdan baxaq. Yük yerinə baxdıq. Burada aşağıda maşında ramadı. Əsas önəm oynayan ramaya baxacaq. Yəni, göstərim. Avtomobilimizə belə üzdən nəzər yetirdik. Tentlidir, xatırladaq ki, taxta ilə də yığılır. Bu tentlidir hal-hazırda. Avtomobilimizin salonu bu vəziyyətdə qapı üzlükləri yığılıb. Sidenikləri yığılıb. Burada sidenikdə yüngül sökük cızıq var. Onu da avtomobil sahibi qeyd eləyəcək. Gedək bir o tərəfdən çəkəcəm. Görə nə tə olacaq. Bu da avtomobilimizin sürücü tərəfdən salonu baxırıq. Bu vəziyyətdədir.
Vəziyyət, burada bir dənəmiş qamız var. Belə vəziyyətdədir. İndi avtomobilimizin, 3 avtomobilimizin mühərrik yerinə nəzər yetirəcəyik. Avtomobilin mühərrik yeri bu formadadır. Avtomobil sahibi, yanımızdadır qazelin sahibi, məlumat verəcək bizə. Salam aleyküm qardaş. Salam. Hoş gəlmişsiniz Göç Avtomobil Satış Mərkəzinə. Buyurun, məlumat verin bu qazel haqqında izləyicilərimizə. Qazel ili 98. Qazelə ehtiyacımız olmadığına görə satırıq balaca bir maşınlar. Problemi var. Ramada çatır, matı. Bir problem oldu ki şoförde otursun arkasında benzinin, sürsün. Benzinin benzin toysun sürsün. İli 98 geliyor. İli 98. Motoru? Motoru prostoy motordu. Bir dənə problem yoxdur. Mostu, karoklardan hamısı öz yerində. Şoför aktarır sürməyi. Qiymət ne siyər? 6,5 deyilir, razılaşarız. 6500 manata stat qiyməti razılaşacaq. Nömrünüzü qeyd edin. 051 aha. 794 yox. 774 75 775 29 74. 051 775 29 74. 74. Adınız necə oldu? Ülvi. Ülvi qardaş, bu maşına harda baxmaq olur? Göyçə ərazisi. Qarabağ qalçanı. Göyçə ərazisi. Mart fikriniz var yoxsa var? Hansı maşınlar? Balaca maşın olsa baxmaq olar. Sovet, inomarka. Yox, yox, sovet maşın. 06, 07. 06, 07, 99, 09, fərqi yox. Öz qiymi, dəyəri qiyməti. Bəli, bəli, bəli. Bəli, əzizləyicilər, yük avtomobili həvəskarları, bu maşın haqqında daha ətraflı və geniş məlumat almaq istəsəniz, qardaşın qeyd elədi əlaqə nömrəsi ilə sən gedib maraqlana bilərsiniz. Dəyərli YouTube izləyiciləri, mən video çəkəndə bir izləyicimiz var, indi özü də biləcək. Məndən ancaq Niva markalı avtomobilin çəkişini işləyir. Deyir ki, Niva çəkin, Niva çəkin. Və o izləyicimiz üçün bazarda Ağrəhdə Niva Urban markalı avtomobili çəkim göstərib. Avtomobilimizin arxası açıqdır. Burada kolonkaları görürük. Arxa yük yeri bu vəziyyətdədir, göstərəcəm sizə. Belə vəziyyətdədir. Arxa yük yerini bağlayacağım. Özüm bağlayacağım ki, arxası görürsün. Bəli, bu vəziyyətdədir maşının arxa yeri. Və salona da nəzər yetirək. Görək salonda vəziyyət nə formadadır. Salon bu vəziyyətdədir. Göstərim sizə. Belə ümumi bir vəziyyətdədir. Burada bir dənə arxanı da çəkim göstərim. Belə vəziyyətdədir. Bir də mühərrik yerini qaldırın zəhmət olmasa. Mühərrik yerinə nəzər yetirək. O tərəfdən çəkəcəm mühərrik yerin. Avtomobilin mühərrik yeri bu vəziyyətdədir. Avtomobil sahibi qeyd edirdi maşın haqqında məlumatı. İndi yaxınlaşacağım. Özü yavaş-yavaş məlumatları deyəcək. Hə, salam əleyküm. Maşın sahibi sizsiniz. Buyur, bu Niva haqqında məlumat ver. 2015-dir. Sideni qızdırıcı, kondisioner. Razdaska knopka inandı. Elektronlar belə deyək. Bu S-klas güzgüləri də nəzərə yetirək. Yəni bu güzgülər, yan güzgüləri də dəyişilib. Avtomobilin bir problemi var. Heç bir problemi. Urban olduğu sənəddə qeyd olunub. Universal yazılıb. Universal yazılıb. Qiymətindir. 12-yə deyirəm. 12 min manata təklif edirsiniz, yəqin siz azlaşacaqsınız. Bəli. Probekti bilirsiniz? Nə qədərdir? 135 min deyək. 135 min probekti. Çünki 132 min deyirsiniz, amma dəqiq də bilmək. 135 min. Nömrü qeyd elə, nömrə də deyək. 050 aha. 506 13 11 Adınız necə oldu? Teymur. Teymur qardaş, bu maşına real aldılar, harda baxa bilər? Hansı ərazidə? İsmaillı Göyçay. İsmaillidə yaşayırsınız, İsmaillı əhalisinə salam olsun. İsmaillı Göyçay ərazisindəsiniz, baxa bilər. Bar tefkiniz var, yoxsa nağd pul lazım? Yox, nağd pul. Nağd pul lazım. Bəli əzizləyicilər, Nivə həvəskarları, bu maşın haqqında daha ətraflı və geniş məlumat almaq istəsəniz, videoda qeyd olunan əlaqə nömrəsinə zəng edib maraqlana bilərsiniz. Hörmətli YouTube izləyiciləri, sizlər üçün Göyçə Avtomobil Satış Mərkəzində VAZ-2106 markalı avtomobilin çəkişini edirəm. Rəngi Safari gedir bu avtomobillərin. Safari rəngdə VAZ-2106 markalı avtomobilin çəkişini edirəm. Avtomobilə üzdən baxarkən bir krasqeşinin olmadığını görürük.
Yəni kraskaya ehtiyacı yoxdur, rəngişi yoxdur. Arxa yük yeri açıq deyil, arxa yük yerinə gəlmişkən bir bunun yük yerini çəkim göstərim. Stəkan yerlərini çəkim göstərim. Avtomobilin. Bağacı buradan bağlayım. Gözləyin. Bağacı bağlayım. Avtomobilin arxa görüntüsü belədir. Salona keçək. Görək salonda vəziyyət. Nə formadadır? Salon normal vəziyyətdədir. Arxa arxa şüşə pərdə ilə arxa pərdə ilə təchiz olunub. Ön tərəfə keçirik. Ön tərəfdə şit üzlənib. Ön şit üzlənib. O tərəfdən keçək. Sürücü tərəfdən də salonu çəkim göstərim. Sürücü tərəfdən də bu vəziyyətdədir avtomobilimizin salonu və mühərrik yerinə baxacağıq. Görək mühərrik yerində vəziyyət nətərdir. Mühərrik yerində də vəziyyət bu formadadır. Belə. Və avtomobil sahibi də yanımızdadır. Məlumat verəcək. Salam əleyküm qardaş. Bir ay yaxın dur. Möhkəm danış. Buyurun 06 haqqında məlumat ver izləyicilərimizə. 1994-dür. Aha. Maşın kraskadan təzə çıxır. Son qiymətdə 3.7. Xadavoyunda, motorunda. Motoru nədir? 06. 06 motordur. Karofka? 4. 4-dür. Difrində səsi falan yoxdur. Kraskadan dediniz yeni çıxıb. Bəli. Son qiyməti nə oldu? Tərən 3.7. 3700 manata son qiyməti. Bəli, bəli. Nömrə qeyd elə. 050. Aha. 962. 77-13. 050-962-77-13. Adın necə oldu? Adım da Nurlandır. Nurlan qardaş, bu avtomobilə harada baxa bilər? Real alıcılar. Ucarda. Ucar ərazisində baxa bilərlər. Ucar ərazisində salam olsun. Ucardan izləyicilərim var. Ülvi qardaşa salam olsun. Haqverdiyev Ülvi Ucardandır. Mənim döyüş yoldaşımdır. Və Ülvinin timsalını da Ucar əhəlinə salam olsun. Barter fikrim var qardaş. Bəli, bəli. Hansı maşından? Valla belə barter, yəni öz qiymətindən aşağı maşın olarsa, bəli, dəyişərim üstündə də pul almaq. Üstündə pul almaq. Öz qiymətindən aşağı, öz dəyərindən aşağı qiymətə. 0-11, 0-6 fərq etməz. Üstündə pul almaq şərti. Adın necə oldu? Adım Nurlan. Nurlan. Bəli, izləyicilər, Nurlan qardaşımızın bu avtomobili haqqında daha ətraflı və geniş məlumat almaq istəsəniz, elə Nurlan qardaşımızın özünün qeyd etdiyi əlaqə nömrəsi ilə zəng edib maraqlana bilərsiniz. Nurlan qardaşımız qeyd etdi ki, barterdə maraqlıdır, öz dəyərindən aşağı maşınla, maşının üstündə pul almaq şərti ilə. YouTube izləyiciləri, sizlər üçün Göyçay Avtomobil Satış Mərkəzində 2 ədəd ideal vəziyyətdə avtomobil çəkəcəm. Biri qara rəngdən 06-dır, biri qara rəngdən 07-dir. Birinci, özüm də 07 həvəskarı olduğuma görə, qara rəngdə olan Vaz 2107 markalı avtomobili çəkim göstərim. Avtomobilimiz üzdən tüklü ola bilər. Amma bir ciddi kraska işinin olmadığını görürük. Qarşısında bir dənə yüngül kraska işi var. Onu göstərim sizə. Burada bir kraska işi var gördüyünüz kimi. Və salona baxaq. Görək salonda vəziyyət nətərdir. Salon ideal vəziyyətdədir. Yaxşı vəziyyətdədir. Arxa pərdə ilə təchiz olunub. Arxa şüşə. Arxa pərdənin təsis olunur, oturacaqlar yığılıb, qapı üzlükləri yığılıb, ön tərəfdən baxırıq, ön tərəfdə də həmçinin ideal vəziyyətdədir maşın və gedirik sürücü tərəfdən avtomobilə nəzər yetirəcəyik, avtomobilimizi sürücü tərəfdən çəkirəm, burada da həmçinin qapı üzlükləri yığılıb, salon yığılıb və burada görək arxa yük yerin aça biləcəyikmi? Çalışacağım arxa yük yerini çəkim göstərim sizə. Bəli, avtomobilimizin arxa yük yeri bu vəziyyətdədir. Çəkib göstərəcəm. Gördüyünüz kimi pas çürük falan yoxdur. Və gedək əsas yer olan mühərrik yerini də çəkim göstərim sizə. Bu da avtomobilimizin
mühərrikləri çəkib göstərim sizə, yəni bu vəziyyətdədir. Və indi keçəcəm 06 markalı avtomobilin çəkişinə. Bəzilər 07 markalı avtomobili çəkdim, göstərdim və indi isə 06 markalı avtomobili çəkim göstərdim. Deyə bilərsiniz ki, niyə yəni ikisinin dalba qəşər, yəni arxa və qabaq çəkirsən? Çünki iki maşında bir nəfərindir. İndi sahibi gəlib bizə məlumat verəcək. Avtomobilimizə üzdən baxarkən yüngül kosmetik işlərinin olduğu görünür. Arxa kapotda görürsünüz, kosmetik işi var. Burada quruntudur. Yan tərəf. Qarşı tərəfə keçdikcə qarşı tərəf. Yox, bu tərəfdə quruntlu yerləri var. Quruntlu yerdir. Quruntlu yerdir gördüyünüz kimi və həmçinin də quruntlu yeri göstərdim sizə. Salona baxacaq. Görək salon nə formadadır. Salon normal vəziyyətdədir. Sirenikləri, sirenik üzlükləri yığılıb. Və sürücü tərəfdən də baxaq, göstərək. Sirenik üzlükləri yığılıb. Baxaq görək bunun arxa yük yerində vəziyyət nə formadadır. 06-nın arxa yük yeri belə vəziyyətdədir. Və gedək mühərrik yerində göstərim sizə. Avtomobilimizin mühərrik yeri nə vəziyyətdədir? Baxacaq. Bu vəziyyətdədir avtomobilimizin mühərrik yeri. Belə vəziyyətdədir. Ki maşın sənindir. Bir qısa məlumat ver 06 haqqında birinci. 92-dir. 03 motorla. Karobka. 5 karobka. Mostu da təzə deyişir. Yüngül kosmetik işlərin görürük olduğun. Qiyməti nədir? 4200. 4200 manata sonu yoxsa razılaşacaqsınız? Hə, səhifədə. Razılaşacaq. 07 haqqında da məlumat ver. 2010. Aha. Bez problemi detal, var. Bez detal. Heç nə bir dənə problemi yoxdur. Bir dənə qabaqda yüngül kraska işi var bu maşının da. O da bunun qiyməti neçədir? 7200 nağdiyə. 7200 manat. 7500 barter. 7500 manat dəyərində barter 7200 manat son qiymətidir. Nağd son qiymətidir. Danışmaq olar da. 7200 manata təklif edirsiniz, danışmaq olar. Nömrəniz orada var. Adınızı bir dənə qeyd edin. Adım Ahmet. Ahmet qardaş. Harada baxa bilərlər bu avtomobillərə alıcı? Azərbaycan, Azərbaycan. Azərbaycan istənilən bölgəsi. Bəli. Baxa bilər. Bir dənə Əhməd qardaşımızın da burada nömrəsini qeyd edeyim. Avtomobil sahibinin nömrəsini sizə qeyd edeyim. 055 561 06 44. Bu maşınlar haqqında həmçində bunu da qoy qeyd edeyim. Burada da yəni eyni nömrədir. Bayaq xatırlatdım ki, iki maşın bir insanın. Bu maşın haqqında daha ətraflı və geniş məlumat almaq istəsəniz, videoda qeyd olunan əlaqə nömrəsinə zəng edib maraqlana bilərsiniz. Hörmətli YouTube izləyicilər, sizlər üçün Göyçə Avtomobil Satış Mərkəzində Göyrəkdə VAZ-2104 markalı avtomobilin çəkişini edim. Məndən istəyirlər, 04 markalı avtomobilin çəkişini istəyənlər olur və mən də istəklərini nəzərə alaraq bazarda qarşıma çıxdı və sizlər üçün bu maşın haqqında bir məlumat həm çəkməyə, həm də məlumat almağı nəzərə aldım. Avtomobilimizin yüngül rəng işləri var. Üzdən baxanda görsənir. Ola bilsin videoda görsənmir, amma burada məsələn, bax, burada gördüyünüz kimi rəng işi var. Amma belə, yəni, ciddi deyil. Bir də burada yüngül batığı var deyəsən. Səhv eləmirəmsə, batıq, bəli, yüngül batığı var orada. Salona nəzər yetirək. Salon normal vəziyyətləri. Normal vəziyyətləri salon. Ön tərəfə baxaq. Ön tərəfdə də salon normal vəziyyətləri. Mühərrik yerinə nəzər yetirəcəyik. Görək mühərrik yerində vəziyyət nətərdir. Mühərrik yerində vəziyyət bu formadadır. Və keçək arxa yük yerinə nəzər yetirək. Maşınımızın görək arxa yük yeri nə vəziyyətdədir? Maşınımızın arxa yük yeri belə vəziyyətdədir. Ehtiyat təkər var bu vəziyyətdədir. Və elə maşın sahibi də yanımızdadır, məlumat verəcək. Arxa yük yerini bağlayaq ilk öncə. Salam əleyküm qardaş. Bu nə oldu haqqında məlumat verir qısa izləyicilərimizə.
İli 2005 deyil. 2005. Evet. Qiyməti 5500 manata start, yoxsa? Hı. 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 Endirim olunacaq. Nəsə bir problemi? Yəni yuxarı qəşinin orada nə kimin olduğu gördü. Göz qabağında, amma heç bir problemi yox. Ciddi bir problemi yoxdur. Nömrə qeyd elə. 050-878-7816 Adın necə oldu? Ruslan. Ruslan qardaş, bu maşına real alıcılar harada baxa bilər? Nümrəyə zəngəyi ver, Göyçay ərazisində baxa bilərlər. Barter fikrim var. Barter, hə. Hansı maşınlarını? Dəyərindən yəqin ki, aşağı maşın. Dəyərindən aşağı maşın. Üstündə pul almaq şəkilində 06-07 fərq eləməz. 06-07-06-011 markalı avtomobillərlə üstündə pul almaq şərtində barter mümkündür. Bəli əzizlər, 04 həvəskarları, bu maşın haqqında daha ətraflı və geniş məlumat almaq istəsəniz, videoda qeyd olunan əlaqə nömrəsinə zəng edib maraqlana bilərsiniz. Bizləyicilər, sizlər üçün Göyçay avtomobil satış mərkəzində Ağrəhdə Vaz 2101 markalı avtomobilin çəkişini edim. Avtomobil bazarda adamı özünə cəlb eləyir rənginə. Ağ rəngdədir və bir kraska işinin olmadığı görünür. Yəni, yoxdur, kraska işinə ehtiyacı yoxdur. Və salona nəzər yetirəcəyik. Salon yaxşı vəziyyətləri. Və ön tərəfdən də çəkim göstərim salonu. Ön tərəfdən avtomobilimizin salonu. Bu vəziyyətləri. Və mühərrik yerinə nəzər yetirəcəyik. Avtomobilimizin mühərrik yeri də bu vəziyyətləri. Export deyil. Avtomobilə baxanlar var və qeyd edir ki, export modeldir. Və bir dənə bu arxa yük yerini qaldırın, zəhmət olmasa. Arxa yük yerini də çəkim göstərin. Bu da avtomobilimizin arxa yük yeri. Belə vəziyyətdədir. Və burada bayaq qeyd elədilər. Bəli, avtomobil. Və avtomobil sahibi yanımızdadır. Gəlsin, məlumat versin. Salam, biz yaxınlaşdıq. Salam, əleyküm. Dayı, buyur məlumat ver bu 011 haqqında. İli 85-di, 3800-ə satıram. İli 85-ci ildir. 3800 manata yəqin ki, stat qiymət təklif edirsiniz. Yox, elə. Son qiyməti. Son qiymət. 3800 manat. Dayı, məlumat ver, motorda, karopkada, difirdə problemi var. Heç bir problem. Bayaq qeydələrlə eksport variantıdır. Barter fikrim var, dayı. Yox. Yox, nömrü qeyd elə. 350 ilə 343-66-42. 050-343-66-42. Adınız necə oldu? Səlim xan. Səlim xan? Səlim xan da, bu maşına real alıcılar harada baxa bilər? Ucay rayonu gəzən kimi. Ucay rayonunda yaşayırsınız. Ucay əhalisində salam olsun. Ucaylılar çoxluq təşkil edir Göyçay avtomobil satış mərkəzində. Sağ ol, dayı. Aleykum salam göndərən sağ olsun. Dayı, barter fikrin yoxdur dedin. Yoxdur, nah pul lazım. Bəli əzizlər, 011 həvəskarları. Səlim xan dayımızın bu 011-i haqqında daha ətraflı və geniş məlumat almaq istəsəniz, videoda qeyd olunan əlaqə nömrəsinə zəng edib maraqlana bilərsiniz. Dəyərli YouTube izləyiciləri, sizlər üçün Göyçay avtomobil satış mərkəzindən növbəti Qazel markalı yük avtomobilin çəkişini edim. Bayaqlarım çəkdim birini, bu da ikinci Qazel markalı yük avtomobili. Avtomobilimizin arxa görünüşü bu vəziyyətdədir. Avtomobilimiz tentlidir. Tendində yüngül cızıqları, cırıqları falan var. Salona baxacaq, görək. Salonda vəziyyət nə formadadır. Avtomobilin salonu bu vəziyyətdədir. Burada arxaya gəlmişkən ramaya baxaq. Raması bir problemsiz görsənir. Avtomobil sahib qeyd eləyəcək. Ön tərəfdən, ön sürücü tərəfdən çəkim göstərim. Bir dənə mühərrik yerini qaldırın, zəhmət olmasa. Bu da avtomobilimizin mühərrik yeri. Bu vəziyyətdədir. Avtomobil sahibi yanımızdadır. Salam əleyküm qardaş. Buyur, məlumat ver bu Qazel haqqında izləyicilərimizə. İli neçənci ildir avtomobilin? 2000-ci ildir.
Aha. Vaz motoruydum, aha. Ramasızla da her yeri süper vəziyyətdədir, təkərlərini alıb. Ramada çap falan yoxdur ki? Heç bir şey, problemi yoxdur. Bir dənə problem olan tentim belə eybəcər olmasıdır, onu da çıxaram satışa. Qiyməti neçəyədir? 6800-ə deyirəm. 6800 manatı təsdiq edirsiniz. Bəli. Yəni, endi tentin qiymətini çıxacaq. Yəni, tentin qiymətini çıxacaq. Aha. Nömrü qeyd elə. Telefon nömrü deyir bir dənə də. 051-350-06-71. Adın necə oldu? Rəvan. Rəvan qardaş, bu maşına real alıcılar harada baxa bilər? Harada rəisəsən? Azərbaycan istənilən bölgəsində. Belə Ağdaşda. Ağdaş ərazisində, Ağdaş əhalisinə salam olsun. Barter fikrim var, yoxsa nağdı pullu alıcılındır? Barter, baxır da barterə. Belə barter deyirəm. Dəyərindən 30 üstündə pul almaq şərti ilə. Baz maşınları ilə çox güman ki. 011, 06, 07. Bax, burada nə fərq olur olsun, nə olur olsun. Bəli əzizləri, adı necə oldu? Rəvan. Rəvan. Bəli əzizləri, Rəvan qardaşımızın yük avtomobili haqqında daha ətraflı və geniş məlumat almaq istəsəniz, videoda qeyd olunan əlaqə nömrəsinə zəng edib maraqlana bilərsiniz. Dəyərli YouTube izləyiciləri, sizlər üçün Göyçə Avtomobil Satış Mərkəzində qara rəngdə və ideal vəziyyətdə olan Lada 21-10 markalı avtomobilin çəkişini edim. Avtomobil yaxşı vəziyyətdədir, kraska işinə ehtiyacı yoxdur. Yüngül üzdən şey eləyim, çəkim göstərim. Salona baxaq. Salon yaxşı vəziyyətdədir ön tərəfdən, arxa tərəfdən, ön tərəfdən baxırıq. Bu vəziyyətdədir. Sürücü tərəfdən də baxaq salona. Sürücü tərəfdən də avtomobilimizin salonu yaxşı vəziyyətdədir. Nə mühərrik yerin qaldırını. Mühərrik yerini də çəkim göstərim. Qaldırmışam, oradan qaldırmışam. Bu da avtomobilimizin mühərrik yeri. Yaxşı vəziyyətdədir. Avtomobil sahibi yanımızdadır. Qısa məlumat verəcək. Salam əleyküm. Məlumat ver bunun olan haqqında. 2007-dir. İli 2007-ci il istehsaldır. Evraşid. Aha, Evraşid. Aha. 4 dənə paqometrdir. Maşının salonu çox gözəl, motoru çox gözəl. Sənədləri hamısı qaydasında bir illik. Bir iki dənə işləkləri var, o da obsi qapıda şəkilini videoda görəcəkdir. İki dənə batığı var. Aha. Qiyməti neçəyədir? Qiyməti 7800. Sonu yoxsa? Orada yüngül razılaşma olacaq. Nömrü qeyd elə. 051-396-8030. Adındakı? Ziya. Ziya. Maşına da görsədir, baxmaq olar. Ziya, barter fikrim var. Barter yaxşı maşın olsa, hə, çeşkar. Seçkə, üstündə pul vermək şərti ilə barter mümkündür. Bəli, əziz izləyicilər, Nolon həvəskarları, bu maşın haqqında daha ətraflı və geniş məlumat almaq istəsəniz, videoda qeyd olunan əlaqə nömrəsi ilə zəng edib maraqlana bilərsiniz.